istemez. Ay 10 milyon Azerbaycanlılar. Mene diyor ki, çok tanışma. Başını salamak görmeyi istiyor. Gel üst evinde. Benim ne kadar korku gelir. Bir de diyor ki, sen tutturarım. Şimal Region kanalında yayımlanan bölge vaxtı verilişinə zəng edən Ağdam rayon sakini Tünzaliyə Mahmudova canlı efir vasitəsilə ölkə rəhbərliyinə səslənib. O, qeyd edir ki, sosial problemlərin həll olunması üçün Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənovun qəbulunda olsa da sərt reaksiya ilə qarşılanıb. Haqlarını tələb edən Tünzaliyə xanım başçı tərəfindən təhqir olunaraq həbslə hədələnib. Daha ətraflı video sujetdə. Ben Ağdam Məcbur Keçkiniyə 247 nömrəli sakin Tünzaliyə. Mən dəfələrlə Ağdam rayon icra başçısının qəbulunda olmuşam. Mən dəfələrlə təqdim edib başçının adına ailəm yoxdur. Buna baxmayaraq evim 2-ci Qarabağ müharibəsi zamanı qəzalı vəziyyətə düşüb. Evimə baxsam orada yaşamaq mümkün deyil. Bu Ağdam mənə ayrılan hükumətə mənə ayrılan da sahibi. Mən gidirsən haqqımı tələb edir. Nə ramot edirlər? Hökumət bu sinəb verir ki, uçulan evləri ramot edir. Nə ramot edirlər? Nə də ki, qardaş, mənə ayrılan bir maddə sahib vardır. Ha? O Qarabağ müharibəsi zamanı qəzalı evləri verir. Bunu da verir. Ay zaman, ay 10 milyon Azərbaycanlılar. Mənə deyir ki, çox tanışma. Başını salamaq görmək istəyirsiniz, gel üst evində. Benim nə qədər qorxu gəlir. Bir də deyir ki, sən tuturaram. Mən hansı cinayətlərdən məni tuturur. Adam öldürür, oğurur, eləmişəm. Bu adam, ağzını atan adamı tutumuyla hədəliyir, səni məhkəməyə verirəm. Mən başsız qadınam, mən sənə neyim, o qardaşımın sağlıqlıqımı tələb edirəm. Bu adam bizim qanımızı boğazımıza girir. Mən o evdə yaşaya bilmirəm artık. Evin cəzalı vəziyyətdədir. Bu halbuki ki, bu evi həm ramontu, həm pulum bu devlet buna verir. Bu mənə vermir, istifadə edir. Çünki mən başsız qadınam, bundan istifadə edir. Mənə deyir ki, hökumətdə mənim adamımdır. Vəkillərdən mənimkidir, polis də mənimdir ki, ayağımı hara gəldirib, ora qoyub. Allaha and olsun. Mən buradan yaxşı qeyrətli oğlanlarımıza, Azərbaycanın vəkillərinə səsləndirəm. Xahiş edirəm, mənim vəfadətimə götürsünlər, mənə köməkdarlıq eləsinlər. Bu adam mənim pulumu mənim istəyir. Həm evimin ikinci Qarabağda, həm evimdə qalı vəziyyətdədir. Həm mənə sərhədə qorxu gələr, həm də mənə söz təsir edir. İnanın da o dəfidən ilan çıxıb məni çalıbdır, həkimli kağıdım var. Mənim sağlamlığımı ziyan deyir, həmin evdə ayağa biz məni ilan vurur. Ev parça parçadır, o evin yarımından məni ilan gəlir, sandı, mən sağlamlığımı ziyan deyir. Mən bunu deyirəm, günlər sağlıq, başa düşürsün, özü təhkir edir. Lafı and olsun. Ad familiyası nədir? İcra başçınızın adın familiyasını deyin. İnanırsan, mən deyirəm. Vaqif kim? Bəli. Vaqif Həsənov. Xanım, familiyasını deyin, familiyasını. Adı familiyası Vaqif Həsənov. Hə, buyurun. Mən evimə də nəticət üçün qohumlarıma da mən hədə qorxu gəlir. Mənə deyir ki, sənin kimsən, yüzü başınız qadınızdır. Əndə neyləsi başınız sağlamaq gözüm. Mən yazıb yerdə yazılı şəkildə qoymuşam. Mənim başıma bir iş gəlsə, Vaqif Həsənov cavab deyildi. Mən bu hökumətimizə səslənirəm. Azərbaycanın prezidentinə səslənirəm. Xahiş edirəm. Ya nümayəndə göndərsin, gəlib evə baxsınlar. Bu adam, millet bilirsen de, əməlini başlığı koçuluk edir de, deyir səni öldürərəm. Yəni ki, bu adam polisi, Azərbaycan xalqına getirməyə sayır, hökumətin başa düşübdür. Bunu kim dedi, deyə qoy, nə tərk olub, qurban olunsa, bizi kimi insanların